Salam əziz şagirdlər, əziz abituriyentlər. Yenidən dərsə başlayırıq demək. Dərsimiz nə olur? V teoremi və onun tərsi olan teorem. Videoya baxmamışdan qabaq kanala abunə olmağı unutmayın. Videonu like edin və baxdıqdan sonra və ya baxarkən rəy yazmağı da unutmayın. Pisdirsə yazın, pisdir, yaxşıdırsa yazın, yaxşıdır. Bir de hoşunuza gelirse paylaşmayı unutmayın ki, başkaları da bundan faydalansınlar. Demek dersi devam edelim. 41. çalışmada C parametrinin hansı kıymetinde bu tənliyinin köklerinin kubları zemi 162'ye beraberdir? Demek tənliyinin köklerinin kökleri x1, x2'dir. x1 kubu üstelik x2 kubu beraber 162. Buradan C'ni tapaq. Belə bir düsturumuz var. A kubu üstelik B kubu beraber. A üstelik B'nin kubu. Çıx 3A B vur. Açıq ve böyle bir kömükçü düsturumuz var. Demek x1 üstüne gel x2'nin kubu. Yani bunun yerine bu düstur kimi yazırım. Çıx 3 vur. x1 vur. x2 vur. x1 üstüne gel x2. Üstüne gel b olur burada. Fikrim getdi. Çıx yazdım. Bərabər 162. İndi Viet teoremine göre x1 üstüne gel x2 bərabərdir. Bu ədədin əksi, yani müsbət 6. x1 vur x2 ise beraber c'ye. Demek bunun yerine yazıram. Müsbət 6 olur. 6'nın kubu. Çıx. 3 vur. Bunun yerine yazıram. C. Vur. Bunu da yerine yazıram. Yine 6. Beraber 162. 6'nın kubu ne sayılır? 216. Çıx. 3'ü vururam 6'ya. 12. 18. C. Beraber 162. Burada mənfi 18 C. 162'dan çıxıram 216'ını. Burada mənfi 18C'ye beraber. Demek 6'dan 2 çıxıram 4. 1'den 6 çıxıram 5. 2'den de bir çıxası deyilim. Elə de mənfi 4. C'ye beraber. Mənfi 4'ü mənfi 18'e bölürəm. O deyilir. Müsbət 3. Deməli 41-ci cavab oldu. Nə yeməndi? 42-ci çalışmaya baxaq. Deməli, bu tənliyinin həqiqi köklərinin hasilini tapaq. Bu tənliyi necə yerim? Baxıram ki, x kvadrat çıx 3x hər ikisində var. X kvadratı çıx 3x-i t-nin əvəz edirəm. Vur t üstü gəl 2. Vur t çıx 8. Bərabər 24. Mötərəzəni vurub açaq. T-ni vururam t-yə, t-ni vururam 8-ə. Vur t kvadrat çıx 8t. 2'ni vururam t'yə 2t. 2'ni vururam 8'ə 16. 24 kesir bu tarafı olur çıx 24. Bərabər 0. İndi t'nin kvadrat çıx 8t ilə 2t eləyir 6t. 16 ilə da 24 edir 40. Bərabər 0. Buradan t1 bərabər neçə? Deməli t1 ilə t2-ni tapaq. Vuranda mənfi 40 eləməlidir. Toplayanda 6 eləməlidir. Biri 4 olsun, biri 10 olsun. Demə, mənfi 4 və 10. Demə, mənfi 4-ü 10-a vuranda mənfi 40 eləyir. Mənfi 4-ün üzərinə 10 gələndə müsbət 6. Yəni bunun əksini verməlidir. Alındı. İndi əvəzləməni qaytaraq. X kvadrat çıx 3x. Bərabər mənfi 4-ə. X kvadrat çıx 3x bərabər 10-a. T-nin yerinə bir dəfə T1 yazdım. Bir dəfə T2 yazdım. İndi buradan alır x kvadrat çıx 3x üstü qədər 4 bərabər 0. Bax bura. Burada kökləri hasili x1 vur x2. 4'dür. Burada kökləri hasili. Deməli x kvadrat çıx 3x çıx 10 bərabər 0. Burada mənfi 10'dur. Köklərin hasilini desə, məsələn, biz bunların x1 vur x2 vur. Onda bunu biz x3 vur x4 götürək də. Çünki 4 dənə kök olur. Vur x3 vur x4. Bərabər 4 vur mənfi 10. Bərabər mənfi 40 eləməlidir. Amma görək bunun bizdən isə həqiqi kökləri sözünü işlədir. Həqiqi kökləri deyirsə deməli burada bu tənliyin hər ikisinin həlli olmalıdır. Yəni diskriminant 0-dan böyük olmalıdır. Böyük və ya bərabər. Baxaq, burada diskriminant bərabər. 3-ün kvadratı mənfi 3-ün kvadratı çıx 4 vur 4. 9 çıx 16. Bərabər mənfi 7. Bu tənliyin kökü olmalıdır. Deməli, x1 vur x2 bərabər 4 yazmışıq. Ha.
bunu nəzərə almayacağıq. Çünki bunun həqiqi kökü yoxdur. Burada diskriminat görə tənliyin kökü var mı? Mənfi 3-ün kvadratı çıx, 4 vur, mənfi 10. 3-ün kvadrat 9-dur, kvadrat mənfini aparır. 4 10-a vuranda müsbət 40, 49. Bəli, bunun kökü var. Demək cavabımız elə x üstü vur x üstü, yəni 2 dənə kökünün cavabı olacaq nə? Mənfi 10. Yox, əgər həqiqi sözün işləm etməsəydin, sadəcə desəydi köklərinin hasilini tap, o zaman biz bunların ikisində mənfi 4-ü 10-a vurub cavabı mənfi 40 götürəcəyik. Ki o da ki kompleks ədədlərdə gedir, hələ uzunluğu nə deyir, keçməmiş. İndi baxaq nəyə? 43-ə. X kvadratı, deməli üstə gəl 2 çıxa çıx, A kvadratı vur X. Nəsə, bu tənliyinin kökləri cəmini sıfıra bərabər edən A parametrin qiymətləri cəmini tapın. Bizə deyir kökləri cəmi sıfırdır. Kökləri cəmi bunun əksidir. Deməli, x1 üstə gəl, x2-nin yerinə yazıram, bax, bunun əksini. Mənfi 2 çıx A çıx A kvadrat. Bərabər 0. Möhtərəzəni açıq. Mənfi 2 üstə gəl A üstə gəl A kvadrat. Bərabər 0. A kvadrat üstə gəl A çıx 2 bərabər 0. Bu 1A deməkdir, düzdür. A parametrin qiymətləri cəmi. Kvadrat tənliyi həll edəsək, burada A1, A2 alacaq. A1 üstə gəl A2 bərabər nə? P, yox, müsbət 1-dir. Mənfi P-yə. Yəni, bunun əksinə, mənfi 1-ə. Cavab nə oldu? Mənfi 1, B variant. 45-ci çalışmada x kvadrat çıx 5x üstə gəl 6 bərabər 0 tənliyinin köklərinin kubları cəmini tapın. X1 kubu üstə gəl x2 kubunu istəyir bizdən. Bayaq yazdığımız kimi yazıram x1 üstə gəl x2-nin kubu. Neçən çalışmadaydı? 41-ci çalışmadakı kimi. Çıx 3 vur. X1 vur. X2 vur. X1 üstə gəl X2. X1 üstə gəl X2 5-dir. X1 vur. X2 isə 6-dır. Deməli, bu olur 5. 5-in kubu. Çıx. 3 vur. Bu nəsədir? 6. Vur. Bu yenə 5-dir. Bu hesablamanı özünüz həll edib tamamlayın. Baxaq 47-yə. X kvadrat üstə gəl 2x çıx 3 bərabər 0. Bu tənliyin köklərinin kvadratları olan çevrilmiş kvadrat tənliyi tərtib edin. Demək, əvvəl bunun köklərini tapın. Baxın, x1 vur x2 bərabər mənfi 3-dür. X1 üstə gəl x2 bərabər mənfi 2-dir. Bunun əksi. Demək, buradan x1 bərabər 1, x2 bərabər mənfi 3. Çünki bunu buna vuranda mənfi 3 edir. Mənfi 1-in üzərinə 3 gələndə toplayanda mənfi 2 edir. Bunu tapdıq. Deyir, yeni bir tənlik qurun. Bu tənliyin kökləri bu tənliyin köklərinin kvadratı olsun. Deməli, x1 olacaq 1-in kvadratı. X2 olacaq, yəni bu tənliyin x1, x2-si ha. X2 olacaq bunun kvadratı. Mənfi 3-ün kvadratı. 1-in kvadratı 1, mənfi 3-ün kvadratı 9. Qaydaq. Deməli, P nəyə bərabərdir burdan? 1 üstə gəl 9. Daha doğrusu, mənfi P bərabər. X1 üstə gəl x2. 1 üstə gəl 9 bərabər 10. P bərabər mənfi 10. Q nəyə bərabərdir? X1 vur x2. 1 vur 9, o da bərabər nə? 9. Demək olur, x-in kvadratı. Üstə gəl px. P-nin yerinə mənfi 10 yazıram. Çıx 10x. Üstə gəl q. Üstə gəl 9. Bərabər 0. Cavab olduğuna A bənd. Məsələn. 49-da deməli, bu tənliyin köklərindən yalnız birini sıfıra bərabər edən M parametrinin qiymətləri cəmini tapın. Deməli, AX kvadrat üstə gəl BX üstə gəl C bərabər 0 olması üçün C gərək 0 ola ki, bir, yalnız bir kökü o vaxt 0 ola ki, C bərabər 0 ola. İndi 49-u yazıq. 7X kvadrat çıx 13X üstə gəl
m kvadrat çıx 3 m çıx 11 bərabər 0. C demək ax kvadrat buna oxşardı. Bx buna. C C x-dən bu tərəfdə qalan bax bu tərəf budur. C oldu bu. Demək m kvadrat çıx 3 m çıx 11 bərabər 0. Bizə deyir ki burada m parametrin qiymətləri cəmini tapın. Bir dəqiqə. Deyəsən əlim tutmuşdu, qarışdı. Bir də izah edirəm. Deməli burada ax kare üstəgə bx üstəgə c bərabər 0. Bir kökünün 0 olması üçün c bərabər 0 olmalıdır. Düzdür belə. Bu olmalıdır 0. Tənliyi yazdıq. C, C. X-dan bu tərəfdə qalan nə varsa bunun hamısı C-dir. İndi demək c bərabər 0-dırsa, demək bu ifadə bərabər oldu 0-a. Bizə deyir m parametrin qiymətləri cəmi. Yəni m1 üstəgə m2. M1 üstəgə m2 də bu 3-ün əksi. Müsbət 3 eləyəcək. A bəndi. Və salam. 50-ci də bunu oxşardır. 51-ə baxaq. X kare çıx 5 x üstəgəl p bərabər 0. X1 üstəgəl x2-nin kvadrat bərabər 13 olarsa p-ni tapın. Demə düstur belədir. X1 üstəgəl x1 kare bunun belə bir düsturu var. Belə eləyək də a kvadrat üstəgəl b kvadrat düsturu bu cürdür. A üstəgəl köməkçi düsturu. Çıx 2AB. İndi bu olur. X1 üstəgəl X2-nin kvadrat çıx 2 vur. A vur B. Yəni X1 vur X2. Bərabər 13. X1 üstəgəl X2 5-dir. Bunun əksi müsbət 5. X1 vur X2 isə P-dir. 2 vur P. Bərabər 13. Burada mənfi 2P bərabər 13 çıx 5-in kvadrat. Yəni 25. Mənfi 2 p bərabər 25-dən 13 çıxıram mənfi 12 p bərabər mənfi 12-ni mənfi 2-yə bölürəm p bərabər olur 6. Demək 51 yazmışam, çaşım 52-ni həll eləmişəm. Heyb yox. Siz düz həll edərsiniz. İndi baxaq nəyə? 53-ə. Bu tənliyin kökləri x1 və x2 olduqda bu ifadənin qiymətini tapın. Baxaq. Demək 53. X kare çıx 8 x üstəgəl 15 bərabər 0. X1 böl x2 üstəgəl x2 böl x1. Ortaq mərəz olur bu vurulsun bu. Sürətdə olur. Bunu vururam buna ortaq mərəzə gətirəndə. Bunu isə vururam x2-yə. Olur x1-i x1-ə vuranda olur x1-in kvadrat. X2-ni X2-yə vuranda X2-nin kvadrat. İndi X2 vur X1 nəsədir? 15. X2 vur X1. Buraya yazdım 15. Bunun da yerinə düstur yazıram. Bayaq yazdığımız kimi. X1 üstəgəl X2-nin kvadratı. Çıx 2 vur. X1 vur X2. X1 üstəgəl X2. Bunun əksi müsbət 8. Olur 8-in kvadratı. Çıx 2 vur neçə? X1 vur X'in yine 15'dir. 2 vur 15. Məxrəzi də 15. Da bu hesablamanı sizin özünüz neydin tamamlayın. 53. çalışmanı da ne desəksiniz? Siz yazmalısınız. Daha da 53 deyelim 54'ü. 55'i yazaq. 3 vur. X çıx 2'nin kvadratı bərabər. 2 vur. X çıx 1'in kvadratı çıx 2. 3 vurulsun. Bunu düstur kimi açıram. X kvadrat çıx 4x üstəgəl 4. Bərabər. 2 vurulsun. Yəni bunu düstur kimi açsaq. Yəni açıq b kvadrat düstur kimi. X kvadrat çıx 2x üstəgəl 1. Çıx 2. İndi mötərizləri açıq. 3-ü vururam buna. Buna, buna. 3-ü buna vurdum 3x kvadrat. 3-ü 4-ə vurdum 12x. 3-ü 4-ə vurdum 12 bərabər. 2-ni vururam x kvadratına 2x kvadrat. 2-ni vururam 2x-ə 4x. 2-ni vururam 1-ə 2. Çıx 2. 2-lər getdi. Demək 3x kvadrat çıx 12x üstəgəl 12 çıx 2x kvadrat üstəgəl 4x.
Beraber 0. 3x kvadratından 2x kvadratını çıkaran 1x kvadrat. Menfi 12x'den 4x en iyi çalıştı. 8x üstte gel 12. Beraber 0. Bize de köklerinin hasılını tap. Düz değil mi? X1 vur x2. O da eleyeceğin içe. 12. Cevabı ne oldu? B variantı. Keçek neye? Növbəti çalışmaya. 56'ını siz yazın. 57'ni yazaq. 2x kvadrat çıx, 5x çıx, 4 bərabər 0. Bizə deyir, x1 vur x2'nin kubu. Üstə gəl, x1 kubu vur x2. Bunu tapın. Bunu necə edin? Baxın, məsələn deyir, AB kubu. Bir də yazın. Üstə gəl, A kubu B. Belə yazın. Buradan AB-nə ortaq vuruq götürürük. Qalır nə? B kvadrat üstə gəl A kvadrat. İndi buradan x1, x2-nə ortaq vuruq götürürəm. Qalır nə? X2-nin kvadrat üstə gəl x1-in kvadrat. İndi x1 vur x2 neçədir? Baxıram, burada hər tərəfi 2-yə bölürəm. Gərək bir çevrilmiş kvadrat tənliyi olmasın üçün. Bura gərək 1 olan. Hamısını bölürəm 2-yə. 2 ilə 2 getdi. Qaldı x-in kvadratı çıx. 5-i 2-yə bölürəm. 2 tam onda 5x. 4-ü 2-yə bölürəm 2. 0-ı da 2-yə bölürəm 0. İndi burada. X1 vur x2 bərabər mənfi 2 olacaq. X1 üstə gəl x2 isə neçə olacaq? Müsbət 2 onda 5. Demək bunun yerinə nə yazacağım? Mənfi 2. Buradan yazım geçsin. İndi bunun yerini. Bu düsturdur. X2 üstə gəl x1-in kvadrat çıx. 2 vur. X1 vur x2. Bak bunu. Bak bu mötərizə var. Bu böyük mötərizə. Böyük mötərizə bak budur. Bu mötərizə bunu buna görə düsturdur. Baxın bak bu düstura uyğun yazdım onu. Bayaq yazdığımız kimi. Mənfi 2 vur. X1 üstə gəl. X2 üstə gəl. X1. 2 onda 5'dir. Bunun yerine yazarım da 2 tam onda 5 kvadrat. Çıx. Üstünde kvadrat. 2 vur. Bunu da yerine yazarım mənfi 2. Çünkü mənfi 2 verilir burada. Mənfi 2 vur. 2 onda 5'in kvadrat 6 tam %25. Mənfini mənfiye vurduğunda müsbət. Olur mənfi 2 vur. 10 tam %25. 2'ni de 10 tam %25'e vuranda ne senir bu? Mönfi 20 tam 10'da 5. Ha? Harada da o? 57 oldu ne? C bendi. C deyi bir ye yokuşadıramı. Demek 59'un çalışmada bu tənlik verilib. Bize deyi P'ni tapın. X1 kvadratı vur X2 üstə gəl X1 vur X2-nin kvadratı bərabər 42 olarsa bu tənlik verilir. Bu bərabər 42 olarsa P-ni tapın. Tapaq. Buradan X1 vur X2-ni ortaq vuruq götürürəm. Qalır nə? X1 bir dənəsi üstə gəl bir dənə də X2 qalır. Bərabər 42. P Q-nun yerindədir. O da beraber x1 vur x2'ye. Demek bunun yerine ne yazıram? P. X1 üstü değil x2. 14'ün eksi. Mənfi 14'ü verir. Beraber 42. P'nin tapmasın. 42'ni böyle mənfi 14'e o değil mənfi 3. Bu oldu ne? 59. Şimdi bak ne? 60'ya. 60'da bize ne sürpriz hazırlayıb. X1 ve X2 ədədləri bu tənliyin, bu kvadrat tənliyin köklərdir. Bu ifadə bərabər 36 olarsa P-ni tapın. Demek tənliyi yazıq. X kvadrat üstü gəl 6, X üstü gəl P bərabər 0. 2 böl X1 üstü gəl 2 böl X2 bərabər 36. P Q-nun yerindədir. X1 vur X2. Yəni bu P-nə
Burada olan peni karıştırmayın. İndi bunu ortak mahreze getirelim. Ortak mahreze olur x1 vur x2. 2'ni vururam x2'ye. Bu 2'ni de vururam ona. Olur 2 vur x2. Üstelik 2 vur x1. Beraber 36. Yukarıdan 2'ni ortak vurgu götürürüm. Məxrəzə bak bunun yerine yazıram P'ni. Beraber 36. İndi devam edeyim. Bu x1 üstelik x2. X'in yanı mənfi 6'dır. 2'ni vururam mənfi 6'ya. Məxrəzdə P. Beraber 36. 36'ın məxrəzini 1 yazıram. P var 36. Şimdi sürətlə sürət aparım da ixtisar. 36'ın 6 gedir qalır 6. 2 ilə də 6 ixtisar gedir qalır 3. Burada da mənfi 1. 1 yazıq mənfisi qaldı. P vur 3. Bərabər mənfi 1 vur 1. Mənfi 1'i 1'e vurunda mənfi 1 edir. Olur mənfi 1 bölü 3. P'nin qiyməti nə oldu? Mənfi 3'də 1. Y variant. İndi baxaq nəyə 62-ci çalışmaya. Demək 62. Görək 62'de bizim üçün hansı sürprizlər hazırlanır. Demek ki, M parametrinin hansı qiymətində bu tənliyin kökləri qarışıqlı tərs ədədlərdir. X kvadrat üstə gəl 7x üstə gəl M kvadrat çıxış bərabər 0. Demek M parametrinin hansı qiymətində bu tənliyin kökləri qarışıqlı tərsdir. Kökləri qarışıqlı tərs, məsələn, qarışıqlı tərs nə deməkdir? 5 və 5-də 1. Bunları bir-birinə vuranda 1 inir. Biri 3-də 2 isə kökünün biri. O birisi 2-də 3 olacaq. Bunların hasili 1 inir. Amma cəmin isə cəmi bilmər yenisə inir. Demək köklər qarşılıqlı tərs olması sizin Q bərabər nə? X1 vur X2 o da 1 eləməlidir. Q də bax budur. Demək M kvadrat çıxış bərabər 1. M kvadrat bərabər 1 üstə gəl üstü 4. M bərabər nə? Müsbət mənfi 2. B variant. 63 de o formada, 64'e baxaq. Demek M'in hansı qiymətlərində bu kvadratların kvadrat kökləri əks ədədlərdir. Əks ədədlər olanda kökləri cəmi olacaq 0. Bir olanmaz. Məsələn, əks ədədlər. Biri mənfi 5-dirsə, o birisi 5-dir. Cəmi 0 olar. Biri məsələn 3-də 2-dirsə, digəri mənfi 3-də 2-dir. Məsəl üçün cəmi 0 olacaq. Bunlar çıxılır 0. Demək P bərabər x1 üstə gəl x2. Daha doğrusu mənfi P bərabər də. O da bərabər 0. Deməli belə. X kvadrat üstə gəl. M kvadrat çıx 2M. X çıx 7 bərabər 0. Burada x1 elə birbaşa P bərabər 0. Yəni M kvadrat çıx 2M bərabər 0. P x-in yanındakı bax budur. M-i ortaq vuruq çıxardıram. Bir dəfə M bərabər 0, bir dəfə M çıx 2 bərabər 0. M bərabər 0 üstə gəl 2, M bərabər 2. 2 dənə kök oldu. Biri 2, biri də 0. Hanı? A bəndi. 66-cı çalışmada bu tənlik verilib, bu ifadənin qiymətini tapaq. Burada X1 üstə gəl X2 bərabər 7-dir. X1 vur X2 isə bərabər 1-dir. Baxaq görək bizim üçün burada nə çıxar. Bunun yerinə düsturumuz elə belədir də baxın. A kvadrat üstə gəl B kvadrat bərabər. A üstə gəl B-nin kvadrat çıx 2AB. Əgər A üstə gəl B olsa burada. Bu olur kökdə A üstə gəl kökdə B-nin kvadrat çıx 2 kökdə AB. Bax belə olar. Yəni X1 üstə gəl X2 bərabər. Kökdə x1 üstə gəl kökdə x2-nin kvadratı. Çıx 2 kökdə x1 vur x2. O da bərabər 7-yə. Bizdən bax bunu istəyirdiniz, deyilmi? Bu da hər hansı bir t-nə işarə eləyirəm. Olur t-nin kvadratı. T-nin kvadratı çıx. 2 kökətdə bax bu. Bu bizə 1 verir. 2 kökdə 1.
Beraber 7. Buradan alır tek kvadratı çıx. 2 ile köşede 1'den 1 çıxır. 2'ni 1'e vuranda 2'ye deyil. Tek kvadratı beraber 7 üstü gəlir 2, 9. Buradan ne alınır? T beraber müsbət mənfi 3. Yani kök hatta x 1 üstü gəl. Kök hatta x 2 beraber müsbət mənfi 3 ise mənfi ola bilməz. Çünkü kökün cevabı müsbət. Cevabı olacaq nə? Müsbət 3 Y variant. Keçək indi neçəyə? Məsələn 68-ə. X kare üstü gəl. 5x çıxış beraber 0. Bizə deyir kökləri x1 və x2 x1 böyük x2-dən. Sonra modulda x1 böl x2 çıx modulda x2 böl x1. Ay sənə bunu dəyişməliyəm. İndi bu moduldan çıxanda bunların işarəsi nə olacaq? Baxaq bura. X1 vur x2 bərabər mənfi 3. X1 üstə gəl x2 bərabər mənfi 5. Demək bunu hələ ki nəzərə almayıb. Baxın bura. Vuranda mənfi 3 eləyib. Demək bunların biri müsbət, biri mənfidir. X1 x2-dən böyükdürsə, deməli x1 müsbətdir, x2 mənfidir. Çünki müsbət ədəd mənfi ədəddən böyük olacaq. Bu müsbət oldu, bu mənfi. Baxaq buna. Modulda x1. X1 müsbətdirsə, modulda x1 elə müsbət x1 olacaq. X2 mənfidirsə, modulda x2 olacaq, mənfi x2. Moduldan çıxanda olur mənfi x2. Bunu düstur kimi yadınıza saxlayın. Bunun izahı biraz genişdir. Yəni bir balaca demək belə deyək də. A deyək sıfırdan böyükdür. Modulda A bərabər nəyə? Müsbət A-ya. A əgər sıfırdan kiçikdirsə, modulda A bərabər mənfi A-ya. Bu ədəd belə deyək, hərflərə aiddir. Hə, bunu bu formada qayda kimi yadınıza saxlayın. İndi baxın, bu mənfi ilə bu mənfi toqquşacaq, olacaq müsbət. İndi ortaq mariz x2 vur x1. Bunu vururam x1'e. Bunu da vururam x2'ye. x1'i x1'e vuranda x1'in kvadrat. x2'ni x2'ye vuranda x2'nin kvadrat. Surette yine yazırıq ne düstur? x1 üstüne gel x2'nin kvadratı. Çıx 2 vur. x1 vur x2. Məxrəzdə yenə x1 vur x2 qaldı. Baxaq buna. x1 plus x2 mənfi 5'dir. Mənfi 5'in kvadratı. Çıx. 2 vur. X1 vur. X2 mənfi 3'dü. 2 vur mənfi 3. Məxrəzdə bunun da yerini mənfi 3 yazıram. 5'in kvadratı müsbət 25. Mənfinin mənfiyə varında müsbət 6 böl 3. Mənfi 3. 25'in üzerine 6 gəldim. 31'i də mənfi 3'e böləndə mənfi 10 tam 3'də 1. İndi cavabı verib burada mənfi ilə 3'də 31 kimi. A bəndi. Cavabı elə bu formada verib testdik. Mənfini kəsir, qabağına çıxardı. Vəssalam. Keçək indi neçəyə? 70-ciyə. Görək 70-də hansı sürprizlər bizi gözləyir. Tənliyi yazaq. 3x kvadrat çıx. P kvadrat çıx. 9x. Üstə gəl P çıx. 3. Bərabər 0. Deyək, P-nin hansı qiymətində tənliyin kökləri 0-dan fərqli əks ədədlərdir? Əks ədədlər olması üçün deməli, köklərinin cəmi bərabər 0 olmalıdır. Baxın bura. Deməli, belədir də tənlik. X kvadrat üstə gəl. PX üstə gəl. Q bərabər 0. P bərabər 0 olmalıdır. Q fərqlidir 0 olmalıdır. Və yaxud AX kvadrat üstə gəl. BX üstə gəl. C bərabər 0-dan. Köklər 0-dan fərqli əksərdir olması üçün. Bu B, bu bərabər 0 olmalıdır. Bu isə 0-dan fərqli olmalıdır. Və yaxud B bölünsün A. B bərabər 0 və yaxud B bölü A bərabər 0 və yaxud C bölü A. C bölünsün A sənə olmalıdır.
mənfi olmadı. Neyse, sıfırdan fərqli olmalıdır. Və mənfi olmalıdır. İndi baxaq buna. Bu sıfır olsun gerek. Deməli, x'in yanındakıdır. Bax, bu sıfır olmalıdır. Sıfır olsa istəyir, mənfi sıfırda olsa sıfır mənfi deyil onsuz da. Deməli, p kvadrat çıx 9. Uzağa başı bölürəm 3'ə. Bərabər 0. 3'ü vururam 0'ı. Burada hiç ehtiyac da yok idi 3'ə bölməyə. Bir sözlə, x'in yanındakı, bu ədəd 0 olmalıdır, qutardı getdi. Buradan p kvadrat bərabər 9. P bərabər nə? 9 3'ün kvadratıdır. P də bərabər müsbət mənfi 3. Və bu p çıxı 3, dedi 2 nə olmalıdır? Bir sözlə, bu bərabər 0 olmalıdır. Bir də yazım. Baxın, bir də yazıram. Deməli, əks cəhətlər olması üçün. Əks cəhətlərin cəmi 0'dır. X plus deyir, x 2 0. Yəni, bu ifadə bərabər 0 olmalıdır. Uzaq başı böl 3. Çünki burada 1 qalsa düstur olur. Və bu ifadə isə 0'dan fərqli olmalıdır. Və salam. Buradan p kvadrat çıx 9 bərabər 3 vur 0. P kvadrat çıx 9 bərabər 0. P kvadrat bərabər 9 təqədə 0, 9. 9, 3'ün kvadrat. P bərabər müsbət mənfi 3. İndi burada. P fərqlidir. 0 üst təqədə 3. P fərqlidir müsbət 3. Demək, burada müsbət mənfi 3. Burada müsbət 3. Biz müsbət 3'ü götürə bilməliyik cavab. Müsbət 3'dən fərqli. Demək, mənfi 3 olacaq. 71-ci çalışmada. Bu tənliyin köklərindən biri budur. C-ni tapın. Əgər tənliyin köklərindən biri 200 dəqiqə kökdə 5-dirsə, düstur belədir də, x1, 2 bərabər, müsbət, çalışdım, mənfi b, plus minus kökdə bölü 2a. Bir dəfə 3 dəqiqə kökdə 5-dirsə, bir dəfə çıx kökdə d olar. Deməli, x2 bərabər, 2 çıx kökdə 5. Deməli, c-də nəyə bərabərdir? x1 vur x2-yə. 200 dəqiqə kökdə 5-i. Vururuz 2 çıx köşdə 5'ə. Olur 2'nin kvadratı çıx köşdə 5'in kvadratı. 4 çıx 5, mənfi 1. Məsələn. 72-ci çalışma. X kvadrat üstə qədər px üstə qədər 2 bərabər 0 tənliyin kökləri. x1 və x2-dirsə, bu x1 fərqli 0, x2 fərqli 0. Onda x1 böl bu və 1 böl bu ədədləri aşağıdakı tənliklərin hansının kökləri olar. Bunun izahını bundan əvvəlki videoda 34-cü çalışmada demişdim. Bu tənliyin kökləri budur. Bu köklərin tərsi də budur. Bunun köklərinin tərsi olan tənlik nə olur? Q ilə 1-in yeri dəyişir. Baxın bura. 1x kvadrat üstə qədər px üstə qədər Q-dür. Q-nü gətirirəm 1-in yerinə olur Qx kvadrat. 1-i gətirirəm Q-nün yerinə. P isə yerində. Vəssi salam. Hara getdi o? Hara qaçsam? B bəndi. 73. A parametrinin hansı həqiqi qiymətində bu tənliyin köklərinin kvadratları cəmi ən kiçik olar? X kvadrat üstə qəl A üstə qəl 1x üstə qəl 3A çıx 7 bərabər 0. Demək köklərinin kvadratları cəmi. x1 kvadrat üstəyən x2-nin kvadrat. Bərabər. Bunu yazıram da x1 üstəyən x2-nin kvadratı. Çıx 2 vur. x1 vur x2. x1 üstəyən x2 bax budur. p-nin yerində budur yanıb. Yəni p bərabər nəyə? A üstəyən 1. Yəni x1 üstəyən x2 bərabər mənfi A üstə gəl 1. Deyir, bunun yerinə nə yazıram? Mənfi A üstə gəl 1. Kvadratı. Kvadrat mənfinin müsbəti elədir. Bunu bildik. Çıx 2 vur. X1 vur X2-nin yerində isə. Bax, bu diyanır. 3 A çıx 7. Köklər kvadratda cəm bərabər 0 deyirdi. Biz də bərabər 0 yazdıq. İndi bu düsturu açıq. A kvadrat üstə gəl 2, A üstə gəl 1. Çıx 2-ni 3A-ya vururam, 2-ni 7-yə çıx. 6A üstə qədər 14. Yox, cəmi 0 olar demirək, üzrə sayın. Cəmi ən kiçik olar. Arxasınca bərabər qoyub yazmalıyam.
Demek A kvadratı kaldı. 2 A'dan 6 A'nı çıxırım 4 A. 14 ile de 1 toplamlar olur 15. A kvadrat çıx 4 A'nın. Üzerine 4 gelende düstur olur. 15'den 4'ün bura verdi. Kaldı 11. Yani 4 üstü 11, 15 edir. Baxıram ki bu düsturdu. A çıx 2'nin kvadrat düsturdu. Üstü 11. İndi A'nın bu ifadənin ən kiçik qiyməti 0'dır. Yəni kvadratın kvadrat mənfi ola bilmir. A'nın yerine məsələn 5 qoysam, 5 çıx 2, 3, 3'ün kvadratı 9. Amma A'nın yerine 2 yazsam, 2 çıx 2 olacaq 0. 0'ın kvadratı üstə 11 eləyəcək 11. Yəni bu ifadənin ən kiçik qiyməti 11'dir. Nə bax 11 qiymətini alır? Demir ha ən kiçik qiymətini. Ən kiçik qiyməti desəydi... Ən kiçik qiyməti yazacaqdıq 11. A'nın hansı qiymətində? Yəni nə bax? A'nın hansı qiymətində? A'nın 2 qiymətində. A bərabər 2 olduqda. Vəssalam. Və yaxud A kvadrat çıx 4A üstə 15-i A'nın yerinə bilən X yazım. Və ya başqa bir hərf yazım. Y kvadratı X yazaq eləyəm. X kvadrat çıx 4x üstəgəl 15. Bu 3 hədli. X'in hansı qiymətində ən kiçik qiymətini alır? X bərabər mənfi b böl 2a qiymətində. O da bərabər mənfi b. B mənfi 4'dür. 2 vur a 1'dir. 2 vur 1. O da deyilir mənfi. Mənfilər getir. 4'ü 2'ye bölürüm 2'yedir. Baxın eyni qiyməti aldım. Burada niye x yazdım? Çünkü bu ayna, baktım gördüm burada a'nan yazılıb. Burada bunu da a'nan götürsəm, bu a'nan bu a qarışır axı. Bu a kvadratı 4a x kimi gelir. Ama bu a x'in yanındakı ədəd 1, yəni a kvadratın yanındakı ədəddir. İndi istəsəz bu üsullanı taparsınız, istəsəz bu üsullanı. İndi məsələn, baxaq nəyə? Köşkləri qarışıqlığı tərsdir, 74. Sən 74. P parametrinin hansı qiymətində bu tənliyin kökləri qarşılığı tərsdir. Yəni Q 0. Q 1 olmalıdır. Q bərabər 1. X 1 vur X 2 bərabər 1. Q'nin yerine ne deyilir? Mənfi 2 P üstə gəl 5. Bərabər olur 1'ə. Bu tənliyi həll edəsiniz. 74-cü tənliyə aid bayaq nəyə nədir? Bu 62-ci tənliyi yox idi. 62-ci tənliyə elə 62 ilə 63. Elə buna 74-də nədə oxşardır. İndi baxaq 75-də buna oxşar. İndi baxaq neçəyə? 76-ya. X 3M çıx 4. Çıx 11X. Üstə qal 3M bərabər 0. Bu kvadrat tənliyin kökləri hasilini tapın. Demək bu kvadrat tənliyidir. Kvadrat tənliyidirsə bunun üstü yerə 2 ola. Axı bu x-in kvadratı olmalıdır. Yəni 3m çıxdır. Bərabər 2 olmalıdır. Buradan 3m bərabər 2 üstə gəl 4. 3m bərabər 6. M də bərabər 6-nı bölürəm 3-ə 2. Deməli m-in yerinə 2 yazsaq 3m çıx 4-ü 2 götürdük də onsuz da. Veya M yerine 2. 3 vur 2. 6. 6'dan 4 çıxanda 2 edir. Veya 3M çıx 4'ün özünün qiymətin 2 götürmüşük. Işte. Yani bunun yerine yazdım 2. Çıx 11X. 3'de gəl. 3 vur M. 3 vur 2 olur 6. Bərabər 0. Ne deyirdi bizə bu 76'da? Bu tənliyin köklərinin hasilini tapın. Yani X1 vur X2'ni tapın. 6. Ves sonra. Tapdıq. 76'ını yazdık. İndi baxaq 77'ye. X kadar üstü gəl B, X üstü gəl 2 çıx 3, B bərabər 0 tənliyinin kökləri hasili, kökləri cəminin ikimisinə bərabərdir. Deməli, baxın bura. Bu tənliyin kökləri hasili, kökləri cəminin ikimisinə bərabərdir. Kökləri hasili X1 vur X2'dir. Kökləri cəmi x1 üstə gəl x2-dir. Hasil bu cəmin
2 misinlə bərabər. Deməli cəmi 2-yə vurduğunda hasil eləyir. Kökləri hasili bax budur. Kökləri cəmi isə bax budur. Daha doğrusu bunun əksi, mənfi b. Tənliyi həll edək. 2 çıx 3b bərabər mənfi 2b. Burada nə alınır? Deməli mənfi 3b üstə gəl 2b. 2b keçir, beynə müsbət olur. Bərabər 2 keçir olur, mənfi 2. 3b'den 2b'ni çıxıram, mənfi b bərabər, mənfi 2. Mənfilər getdi, b bərabər oldu, nə? 77'de. Demek, müsbət 2. Demek 79'da bu tənlik verilib. x1 bərabər a, x2 bərabər m. A böyük 0, m fərqidir 0 olduqda. Nəyi tapın bizə deyir? M'i tapın. Tapaq. Hər tərəfi A'ya bölək. Bunu böldüm A'ya. Bunu böldüm A'ya. Bunu böldüm A'ya. A'lar getdi. X kare çıx 4 böl A bərabər üstə gəl. M böl A bərabər 0. İndi X1 vur X2 bərabər M bölünsün A'ya. X1 nədir? A'dır. X2 M'dir. M böl A. Bu məxrəzi bir. Hər tərəfi M'ə böldüm. Qaldı 1. İndi A vur A eləyir A'nın kvadratı. Bərabər 1 vur 1 tənəsi. A bərabər müsbət mənfi 1. A 0'dan böyük olduğundan A bərabər müsbət 1 götürəcəyik. A'nı tapdıq. Oldu müsbət 1. Deməli burada nə oldu? X1 bərabər A. Yəni X1 oldu 1. X1 üstə gəl X2. Bərabər nə? 4 böl. Onun yanında x'i yazmamışım. 4 bölünsün A'ya. Yani P'nin eşit 4 böl A. X1 1'di. Üstə gəl X2. X2 nədir? M'di. Bərabər 4 böl A. Yəni 1. 1 üstə gəl M bərabər. 4'ü 1'ə böldüm. 4. M nəyə bərabərdir buradan? 4'dən 1 çıxıram. 3. Və salam. Hələlik bu qədər. Əziz abituriyentlər, əziz balalar. Demək, abunə olmağı, rəy yazmağı və paylaşmağı unutmayın. Sağ olun, Allah'a emanet.